Görüşdən sonra keçirilən birgə mətbuat konfransında Holland görüşün Avropa Birliyinin quruluş razılaşması olan Roma müqaviləsinin il dönümü ilə bağlı keçirdiyini bildirib. O çıxışında əsasən mühacir probleminə toxunub. Hüquqi dövlət və sülh mühitinin təhdid altında olduğu qeyri-müəyyənlik dövründə yaşayırıq. Avropanın əsas gündəmi əmniyyətin təmin edilməsi olmalıdır. Risk və təhdidlərə qarşı xarici sərhədlərimizi qorumalıyıq. Xalqlarımız bizdən inkişaf etməyi, böyüməyi və gələcəyin sənayesinə söykənən bir Avropanın qurulmasını tələb edir. Almanyanın baş naziri Angela Merkel isə birliyə daxil olan ölkələrin məsuliyyətinə diqqət çəkib. Avropa Birliyi olaraq inkişaf etməyimiz lazımdır. Çünki inkişaf etməsək, qurduğumuz hər şey yıxıla bilər. 27 üzv ölkə olaraq Avropa Birliyinin quruluş qanunlarının tələblərini yerinə yetirməliyik. Qloballaşma və iqlim dəyişikliyinin gətirdiyi nəticələr, terrorla mübarizə, mühacir axını mövzuları əmniyyət baxımından əhəmiyyət daşıyır. Daxili təhdid olaraq artan işsizliyə diqqət yetirmək lazımdır. Avropa Birliyi bir rifah birliyi olmalıdır. Qurumun qlobal roluna diqqət çəkən Merkel Afrikanın inkişafı üçün birliyin ortaq strategiyə ehtiyacı olduğunu vurğulayıb.